kişilərlə telefonların fərqli oxşar cəhətlərinə danışacağam. Bu telefonlarda var axı. Soldan sağa belə əlinlə sığal çəkirsən, ekran dəyişir. Kişilər də elədir. Əsəbi evə gələn kimi, arvad üzünə bir dənə sığal çəkən kimi kişinin xətti dəyişir. <laughs> Bu müasir smartfonlarda telefon üzünə belə baxırsan, telefon açılır. Kişilər də elədir. Nə qədər üzündən xoş baxırsan ürəyə açılır. <laughs> Telefon çox yüklənəndə donur, əbələ gəlmir. Kişini də çox yükləyəndə başını götürüb evə gəlir. <laughs> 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 Telefon bir də görsən ki, çox yüklənəndə platası qızır. Kişi də yüklənəndə beyni qızır. O, ki, telefon var, zaryadqası ölür deyən, yanında adapteri gəzdirirsən ki, zaryadqası ölməsin. Arzığa dözümü olmayan kişi də yanında bankada yemək gəzdirir ki, acından ölməsin. Sonra telefon bir yerdə yadından çıxıb qalanda geyib tapıb evə gətirirsən, özün gətirsə. Amma kişi harda içsə də, qalsa da hər yerin fırrav özü gəlir. Va telefonda kodu 5 dəfə səhv yığanda çıxır bloka, 30 saniyədən sonra özü açılır. Amma kişi 5 dəfə səhv verəndə atılır bloka, heç 30 ildən sonra da üzünə qapa açılmır. <laughs> Toya gedəndə Bahalı telefonu qoyursan stolun üstünə, adam başını yuxarı eləyir. Amma kiçi içib başını stolun üstünə qoyanda adam başını aşağı eləyir. <laughs> bu telefon telefon bu yerdə görürsə donur. Nə qədər yandırıb söndürsə düzəlmir. Kiçi də var ki, nəyinirsən elə elə düzəlmir ki, düzəlir. <laughs> Telefonları elə belə 5 il garantisi var da, düzdür? Demək onu işlədirsən, görsən bir ildən sonra xarab olur. Aparsan qaytara bilmirsən. Kişi də var ki, bir aylıq gedir Rusetə, indi xarab olur ki, ömür boyu onu geri qaytara bilmirsən. <laughs> İndiki zamanda təbii ki, ən gözəl hədiyyə telefondur. Durum deyim ki, elə kişinin özü hədiyyədir. Ay sə o baxır kişiyə. Bu <laughs> deyək, almışdı ya.